Cəmi 2 gündən sonra qeyd edəcəyimiz Zəfər günü bizim xalq üçün, bizim torpaq üçün, bizim vətən üçün sizin oğullarınız gətirib. Siz onunla fəxr eləməlisiniz ki, bütün bu əldə etdiyimiz nə varsa onları bax bu torpaq altında yatan oğullarımız gətirib bizim üçün. Bu aydın səmanı başının üzərində. Bu azadlığı, bu dövlətlərlə, qonşu dövlətlərlə, başqa dövlətlərlə yaratdığımız dostluğu, bunların hamısını bize bak burada yatan bu şəhidlər gətirib, qaziler gətirib, veteranlar gətirib, bütün xalqımızın yetiştirdiği ordumuz gətirib. Ben Zəfər günə yazdığım bir şeiri sizə çatdırmaq istəyirəm. Mənim 70 yaşım, 70 payızım, senin zəfər günü mübarək vətən, bugün çiçək açan Qarabağ arzum, senin toy düğünün mübarək vətən. Üç rəngi bayrağın durur zirvədə, hakkın carçısıdır diner her veda. Düşman üzerinde büyük qələbə, mübarəkdir xalqım, mübarək vətən. İgidlər qanıyla sulanan torpaq, yarası şəhidlə bağlanan torpaq, gözümüz üstüne koyulan torpaq, bu şanlı zəfərin mübarək vətən. Əliyar, təbrik et odlar yurdunu, düşməni çöktürən məğrur ordunu. Cənnətə beraber tuttuk boynunu, şanlı zəfər günün mübarək vətən, şanlı zəfər günün mübarək vətən. Çox sağ olsun. Teşekkür ederim.